Paytaxt ərazisində yerləşən evlərdən birindən içərisində 340 min manat olan seyf oğurlanıb. Hadisə barədə zərər çəkən şəxs polisə məlumat verən kimi dərhal araşdırmalara başlanılıb. Binəqədi rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri tədbirlərlə əməli törədən, qabaqçıdan əlbir olan dəstənin üzvləri 1986-cı təvəllüdlü Şəbnəm Hüseynova, bacısı 1996-cı təvəllüdlü Zemfira Sultanova, onların əmisi oğlu 1991-ci təvəllüdlü əvvəllər məhkum olunmuş Qurban Sultanov və tanışları 1996-cı təvəllüdlü Əli Qurbanov saxlanılıblar. Dindirmə zamanı məlum olub ki, hadisədən əvvəl Şəbnəm Hüseynova müxtəlif vasitələrlə mənzilin açarlarını əldə edib. Daha sonra gecə saatlarında evə girərək dəmir seyfi oğurlayıb və əmisi oğlu Qurban Sultanova təhvil verib. O isə öz növbəsində seyfi Şəmkir rayonuna apararaq içərisində olan 340 min manatı ələ keçirib. Bir neçə gün sonra Qurban Sultanov pulun 194 min manatını Əli Qurbanovun vasitəsilə əmisi qızlarına göndərib. Hadisədən sonra Qurban Sultanov ona çatan pulla 4, Şəbnəm Hüseynova isə Əli Qurbanovun köməkliyi ilə 2 avtomobil alıb. Hadisə günü mən girdim onlara, seyfi elə bir götürdüm, verdim əm oğluna. Mən evdə gözlədim, Şəbnəm getdi, kassanı gətirdi. Mən kassanı götürdüm, binanı tərk elədim, getdim Şəmkirə. Kassanı açdım, pulu götürdüm, Şəbnəmdən böldüm. Qarələyə maşın var, yaxınlaşıb paketi götürmüşəm. Pul gəlib 194 min, 194 mindən biz 2 maşın almışıq. Özümdə qalan pulun bir hissəsindən 4 dənə maşın almışam. Dəstənin digər üzvü Zemfira Sultanova isə oğurlanan pulun bir hissəsi ilə estetik əməliyyat etdirib. Polis əməkdaşları saxlanılan şəxslərin ünvanlarına baxış keçirən zaman oğurlanan pulun bir hissəsi aşkar olunaraq maddi sübut kimi götürülüb. Faktla bağlı cinayət işi başlanılıb, dəstə üzvləri barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir.